Gördüm dayı oğlu bu yaşda məqalə yazmağa başlayıb, özdə alma haqqında. Deyir sənə oxşayacağam. Dedim təhlükəli meyvədən başlamsan. Deyir niyə? Dedim qələm qurudan temadır. Deyirəm Adəmi cənnətdən qovduran meyvədir. Adəmin gözünə düşdü, onu cənnətdən düşürdü. Newtonun başına düşdü, onu elm cənnətinə yüksəltdi. Axı deyir bu Allahın meyvəsidir. Dedim yaxşı o birilər kimin meyvəsidir? Deyir quruyanlar və bar verməyənlər Allahın deyil, almanın Allahın ağacı olduğunu nənəm ona deyib. Amma nənəm feminist deyil, tam tərsinə Adəmin tərəfdarıdır. Hər nə qədər feminist olmasa da, meyvənin Allahın sınağında yer alması Allahın ağacı inancını yaradıb. Oysa ki tam tərsi olması lazım. Çünki insanı cənnətdən qovduran ağacın meyvəsidir. Ən kriminal meyvədir. Ondan əlavə elm dünyasının təpəsinə düşüb böyük kəşfə yol açan meyvədir. Nağıllarda yer-yer sui-qəslərə imza atan meyvədir. Deyir, hə bilirəm, nağıllarda göydən 3 alma düşür. Dedim, inanma, bax orada da 3 almanı bir nəfər yeyir. Eyni zamanda paxıllıq yaradan meyvədir. Paylaşma deyir məni kimsə ilə. Bax, bu qədər ziddiyyəti özündə cəmləşdirir. O qədər mürəkkəb meyvədir. Bir dəqiqəyə yeyilib bitirildiyi qədər məsum deyil. İnsan oğlunun ömrünü alıb yeyib, yoxsa indi cənnətdəydik. Dayı oğlu, əminsən dedim. Deyir, bu qədər məlumat bu yaşda mənə çoxdur. Dedim, o zaman nənəyə de, sənə cənnətlə, cəhənnəmlə, dinlə, imanla işi olmayan, sadəcə bitib, iki meyvə verib, sonra quruyub, çürüyüb gedən bir meyvə desin. Gülüb getdi. Bəli, göydən 3 alma düşdü, hərəsi bir tərəfə sürüşdü. Axtardıq, tapaq, yeyək, vaxtımızı itirməyək, doğruları söyləyək. İnsan oğlu istədiyini əldə etməyəndə, yeni bir günahkar yarattı bu aləmdə.